Həqiqətən LGBT üzvlərinin özləri kimi bu çirkin oyunlarından, atdıqları şərlərindən, böhtanlarının doğrudan da boğaza yığıldı. Və düşünürəm ki, buna həqiqətən də son qoymağın zamanı gəlib çatıb. Həqiqətən də bu mövzuya artıq son qoymaq istəyirəm. Miting istəyirdiniz. O zaman miting vaxtıdır. Və belə deyim, o, hansı ki gedir özünü prokuraturanın darvazasına zəncirləyir, güyamış mən ona get intihar elə etməsən, düd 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 kimisindən söyüşlər demişəm və buna görə o gedib intihar etmək istəyib və hələ də sağdır parazit, nədənsə ölməyib. Niyyətim onun və onun kimlərinin öldürülməsi deyildi və insanlara da bu kimi məqsədlə çağırış etmədiyimi birinci növbədə Rəbbim bilir, niyyətimin fərqindədir. Ona görə də mən bugünkü gündə çox rahat şəkildə vicdanım da bir qram da sızıldamadan evimdə, işimdə oturmuşam. Və o tələb etdikləri həbsimi də dövlət qurumları gerçəkləşdirmir. Çünki həqiqətən də hər şey ortadadır. Deyilən sözlər də ortadadır. Sizlərin oynadığınız oyunlar da ortadadır. Ona görə də siz istəyinizə nail olmayacaqsınız. Həqiqətən də sizin bir qram ağlınız olsaydı, birinci növbədə bu həyat tərzini seçməzdiniz. İkinci növbədə də bu düşmənçiliyi etmək əvəzinə o yaşadığınız deşiklərinizdən başınızı çölə çıxartmazdınız. Sakit şəkildə əxlaqsızlığınızı davam etdirərdiniz. Biz sizin girib evinizdə, eşinizdə nə işlə məşğul olduğunuzu yoxlayıb, sizlərin qeyrətinizi çəkmək niyyətində deyilik çünki. Bizə nə? Siz sakit yaşamaq əvəzinə mənə açıq şəkildə müharibə elan etdiniz. Tamam. O zaman hodri meydan baxaq gərək el mi yaman, yoxsa siz mi yaman? Çox Avropa Şurası deyə-deyə o cırıq yamanmış tumanlarınızı o boş təpənizə geyindiniz, səs-küy saldınız, gözünüzü mazol elədiniz. Mən elə gəlir ki, artıq sizlərin həqiqətən də susturulmasının zamanı gəldi, çatdı. Nə qayraq? Başlayaq? Tamam. Artıq mitingi başlatmaq zamanı gəldi və baxsınlar, görsünlər ki, dünya necə bucaqlıdır. Sizə həqiqətən də yazığım gəlməyə başlayıb. Çünki bəzi müsahibələrinizi dinləmişəm. Yomuş mən tərəfdən tapdalanan şərəf və ləyaqətinizdən bəhs edirsiniz. Qeyrətdən falan dən vurursunuz. Deyirəm ki, yəqin ki, bir insanın olmayan bir şeyinə bu qədər özünü inandırıb və bunun varlığına başqalarını inandırmaq üçün çabalaması qədər pis bir şey ola bilməz. Sənə qurban olum, ya Rəbbim. Bunları yaradıb sonradan unutmusam mı? Yoxsa bunlar öz aləmlərində həqiqətən də bu LGBT üzvü olmaqları ilə qürurmu duyurlar? Olmaz ki, həqiqətən biraz başqa cür yaşamağa cəhd göstərəsiz. Olmaz ki, ürəyimizi, beynimizi bulandırmayasız. Axı bu mümkündür. Məncə şeytana uymaq və belə yaşamaqdan daha asan idi.